Salam, ATV qərargahda xoş gördük. Artıq məlumatlısınız ki, dünəndən bəri ölkəmizdə koronavirusun yayılması gedişatında dəyişiklik var. İki rəqəmliyə düşən yoluxma sayında yenidən üç rəqəmli göstərici qeydə alınıb. Son açıqlanan statistikaya görə dünən 146 yeni yoluxma faktı qeydə alınıb, 173 nəfər sağalıb, 2 nəfər isə vəfat edib. Bəli, yoluxma sayında artım olsa da, qonşu ölkələrlə müqayisədə vəziyyət nəzarət altındadır. Türkiyədə günlük yoluxma sayı artıq bir neçə gündür ki, 1500-ün üzərindədir. Günlük ölüm sayı da 60-70 arasında dəyişir. Rusiya yoluxma sayına görə dünyada 4-cü yerdədir. Bu ölkədə hazırda günlük yoluxma sayı 6000-in üzərindədir. Son sutkada ölənlərin sayı isə 150 olub. Sərhəd qonşumuz İran indiyə qədər günlük yoluxma sayının ən yüksək həddini yaşayır. Rəqəmlər 3000-in üzərindədir. Bundan başqa İran sərhəd qonşularımız arasında pandemiyaya ən çox qurban verən ölkədir. 24000-dən çox insan virusun qurbanı olub. Bütün bunları nəzərə alaraq Azərbaycanın virusla mübarizədə əldə etdiyi nəticəni qoruyub saxlamaq üçün çox diqqətli olmalıyıq. Mövzu ilə bağlı irəliləyən dəqiqələrdə mütəxəssis fikri də işləyəcəyik. Unutmayaq ki, dünya mütəxəssislərinin proqnozlarına görə hələ bir neçə il bu virusla yaşamalıyıq və ona görə yavaş-yavaş sosial həyatımızın bütün mənalarda uyğun şəkildə bərpası vacibdir. Elə bugün müzakirə edəcəyimiz mövzu da buna xidmət edir. Övlad götürmək arzusunda olan ailələrə xəbərimiz var. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi övladlığa götürüləcək bəzi uşaqlarla bağlı müavinətlər paketi layihəsi hazırlayıb. Layihə Milli Məclisə təqdim olunub, təkliflər qəbul edilərsə, qanun 2021-ci ilin yanvarında qüvvəyə minəcək. Təkliflərdə nələr var? Övladlığa uşaq götürmək arzusunda olan ailələr hansı prosesdən keçməlidir? Bunları müzakirə edəcəyik. Qonağımız Sosial Xidmətlər Agentliyinin övladlığa götürmə və valideyn himayəsindən məhrum olmuş uşaqlarla iş departamentinin müdiri Cavid Şahmaliyevdir. Cavid müəllim, xoş gördük, xoş gəlmişsiniz. Xoş gördük sizi. Məhz bu məsələ ilə bağlı Cavid müəllimə sualınız olarsa, ekranda gördüyünüz 434-09-13 nömrəli qaynar xəttə bildirə və ya 070-285-0602 WhatsApp nömrəmizə atv.qərargah Instagram səhifəmizə yaza bilərsiniz. Bugün daha nələrdən danışırıq. Maskaların düzgün taxılmaması pandemiyanın ikinci dalğasına səbəb ola bilər. Mütəxəssislər həyəcan təbili çalır. Övladlığa götürməklə bağlı yeni təkliflər planı hazırlandı. Qaydalar nələrdən ibarətdir? ATV qərargahda aydınlıq gətiriləcək. Bəli, bu və digər məsələlərdən danışırıq. Cavid müəllim, elə anonsumuzda səslənən kimi sonuncu cümlədən başlamaq istəyirəm. Dünən artıq açıqlanan məlumata görə təkliflər planı layihəsi hazırlanıb və Milli Məclisə təqdim olunub. Təkliflərdə nələr nəzərdə tutulur? Bundan danışaq. Təşəkkür edirəm bu mövzu ilə bağlı efir ayırdığınız üçün. Artıq ictimaiyyətin məlumatı var ki, övladlığa götürülmə sahəsində idarəetmənin təkmilləşdirilməsi ilə bağlı ölkə rəhbərliyinin 2018-ci il 10 dekabr fərmanından sonra bu sahədə bir sıra dəyişikliklər edilmişdir və ümumiyyətlə bu sahə ilə bağlı bütün səlahiyyətlər 1 noyabr tarixindən Əmək Valinin Sosial Müdafiə Nazirliyinə keçmişdir və bu müddət ərzində bu sahədə bir sıra fərmana uyğun olaraq tədbirlər həyata keçirildi. Bura daxildir valideyn himayəsindən məhrum olmuş uşaqlar və övladlığa götürməyə aid olan alt sistemin hazırlanması, normativ hüquqi bazaya dəyişikliklərin edilməsi və nəhayət 2020-ci ilin fevral ayında ölkə rəhbərliyinin fərmanı ilə övladlığa götürülmə sahəsində vahid qaydalar hazırlandı. İndi isə növbəti mərhələ olaraq biz artıq övladlığa götürülmə sahəsində təşviq etmə işlərini aparmağa başlayırıq. Nəyə görə? Bu zərurət hardan yarandı? Çünki övladlığa götürmək üzrə müraciət edən insanların böyük əksəriyyəti 0-3 yaş arası uşaq övladlığa götürmək istədiyini deyir. Amma nəzərə alsaq ki, bugün ölkədə sağlamlıq imkanları məhdud uşaqlar var ki, hansı ki, valideyn himayəsindən məhrum olublar, onların övladlığa götürmə faktı yoxdur. Mən təkcə sizə qeyd edəcəyəm ki, bizim alt sistem, yəni övladlığa götürmə alt sisteminə müraciət edən vətəndaşların bugünə qədər 89 vətəndaş müraciət edibsə, onlardan heç biri sağlam imkanları məhdud uşaq istəyirəm, deməli istəklərində qeyd etməyiblər. Bu ondan xəbər verir ki, yəni bu sahədə təşviq etmə, ailələri deməli dəstəkləmə tədbirlərini ehtiyac var
idi və bununla bağlı Nazirliyimiz tərəfindən hazırlanan təkliflərin deməli, bir neçə istiqamətlidir. Birinci təklif budur ki, ümumiyyətlə, övlad, valideyn himayəsindən məhrum olmuş uşaqlar övladlığa götürüldükdən sonra onların təhsil xərcləri, söhbət dövlət, bələdiyyə və özəl ali və orta ixtisas təhsil müəssisələrində ödənişli əsaslarla təhsil alan uşaqların deməli, ödəniş xərcləri dövlət büdcəsi hesabına ödənilsin. Birinci təklif budur. İkinci təklif vergilər məcəlləsinə edilən dəyişiklikdir ki, orada da bir sıra güzəştlər nəzərdə tutulub və ən vacib və bu günləri gündəmdə olan və müzakirə daha çox bunun ətrafındadır ki, biz sosial müavinətlər haqqında qanuna dəyişiklik təklif etmişik və bu dəyişikliklərin iki istiqaməti var. Birinci istiqamət 0-18 yaş arası sağlamlıq imkanı məhdud uşaq götürmək istəyən valideynlər məhkəmənin qətnaməsi, yəni övladlığa götürmək uşağın mənafeyinə uyğunluğu haqqında rəy biz tərəfindən təqdim olunandan sonra məhkəmə qətnaməni müsbət verəndən sonra həmin ailələrə müavinət, aylıq müavinət paketi təklif eləmişik. Bu 480 manatdan ibarətdir. İkinci təklifimiz isə 3 yaşından yuxarı. Biz buna çətin övladlığa verilə bilən uşaqlar kateqoriyasına daxil edirik hər iki kateqoriyasını. 3 yaşından yuxarı övladlığa uşaq götürmək istəyən valideynlərlə isə bağlı aylıq müavinət paketi 160 manat məbləğində dəyərləndirilir. Təbii ki, bunlar hələ layihə müzakirə mərhələsindədir. Bura artımlar da ola bilər. Bu ümumiyyətlə Azərbaycanda yaşayış minimumuna bağlı ola bilər. İlbəil arta da bilər. Bunlar hamısı hal-hazırda deməli ölkədə Milli Məclis səviyyəsində müzakirə olunur və amma bütün bu tədbirlərin nəticəsində qazanacaq kim olacaq? Müəssisədə olan uşaqlar artıq ailə ilə təmin olunacaqlar, övladlığa götürüləcəklər və övladlığa uşaq götürmək istəyən ailələr, hansılar ki, bəzən hansısa bir maddi çətinliklərə görə düşünürlər ki, əlilliyi olan uşağı götürüb onun deməli ehtiyaclarını qarşılaya bilməzlər, artıq onlar üçün də müavinət paketi təklif olunub. Yəni bütün bu tədbirlərin əsas məqsədi ölkədə övladlığa götürmə işinin stimullaşdırılmasıdır. Çağrı, yəqin ki, bu cür uşaqların övladlığa götürülməsində səhiyyə xərcləri də nəzərdə tutulur. Ümumilikdə Azərbaycan reallığında bilirsiniz ki, səhiyyə sahəsində islahatlar gedir və ölkədə bununla bağlı artıq səhiyyə ilə bağlı agentlik və təbibin yaradılması var və bilirsiniz ki, ölkədə uşaqların ümumiyyətlə deməli səhiyyə xərcləri səhiyyə haqqında qanuna uyğun olaraq, yəni dövlətin üzərindədir. Ona görə də bununla bağlı bizim təklifimiz olmayıb. Təşəkkür edirik, davam edəcək. Millərlə insan bir sıra səbəblərə görə valideyn ola bilmir. Buna görə də müxtəlif yollarla övlad sahibi olmağa çalışırlar. Bu yollardan biri də valideyn himayəsindən məhrum olan və ya kimsəsiz uşaqları himayəyə götürməkdir. Əslində, siz onlara sağlam ailə mühitində böyütmək şansı verməklə böyük bir bəşəri missiyanın daşıcısına çevrilirsiniz. Bu zaman nəinki sizin uşağın da həyatı tamamilə dəyişir, burada hüquqi prosedurlarla yanaşı, psixoloji məqamlara da diqqət yetirilməli əsas mövzu var. İzləyək. Əksər insanlar ailə qurduqdan sonra övlad arzusu ilə yaşayır. Onun dünyaya gəlməsini, ilk addımlarını, ilk sözlərini xəyal edir. Lakin heç də hamıya bioloji valideyn olmaq nəsib olmur. Müdriklərin fikrincə əsl valideyn uşağı dünyaya gətirən yox, onu böyüdüb boya başa çatdırandır. Övlad sahibi olmaq istəyənlər kimsəsiz uşaqları övladlığa götürməklə də bu arzusunu reallaşdıra bilər. Azərbaycanda övladlığa götürməklə bağlı qaydalar ailə və mülki prosessual məcəllələrlə tənzimlənir. Hər iki cinsdən olan və qanunla müəyyən edilən yaşa çatmış şəxslər övladlığa uşaq götürə bilərlər. Məsələn, övladlığa götürən şəxs subaydırsa 30, evlidirsə 25 yaşdan yuxarı olmalıdır. Qeyd eləyək ki, son il yarım ərzində valideyn himayəsindən məhrum olmuş uşaqlar və övladlığa götürmə alt sisteminə 90-a yaxın müraciət daxil olub. Sosioloq Üzeyir Şəfiyev bildirir ki, uşaqların ailələrə verilməsindən sonrakı müddətdə sosial işçilərin nəzarətində saxlanılır. Övladlığa götürmə bir sıra prosedurlarla həyata keçirilir. Bu da hardasa əhatə edir 4-5 ay. Bu 4-5 ayın 2 ayı sınaq müddəti adlanır. Məhz sosial işçilərin iştirakı ilə nəzarətdə olur. Sosial işçi həmin bu 2 ay müddətində övladlığa götürəni həmin həyat tərzin, həmin uşaqla rəftarın nəzarətə götürür. 2 ay müddətindən sonra sosial işçinin rəyi əsasında bu deməli övladlığa götürməyə həvalə oluna bilər, yəni təqdim oluna bilər. Ancaq deməli sosial işçi həmin övladlığa götürəni 18 yaşına qədər
müşayiət edir, nəzarətə götürür. Əcnəbi vətəndaşlar da övladlığa uşaq götürə bilərlər, lakin onlardan hər 6 aydan bir uşağın haqqında hesabat tələb olunur. Hüquqi və sosial məqamlarla yanaşı daha bir önəmli məsələ var. Psixoloji adaptasiya. Psixoloq xüsusi vurğulayır ki, əvvəlcə ailənin hansı səbəbdən övlad sahibi ola bilmədiyi araşdırılmalıdır. Onlara verilən uşaqların xarakteri də buna uyğun seçilməlidir. Uşaq tərbiyə olunandır. Uşaqda psixi proseslər hələ yetkin halda deyil. Ona görə də tərbiyə edənə əsas öhdəlik qoyulur. Dərhal valideynlər həmin uşaqlarda tərbiyə metoduna keçir. Öz ailələrində olan, öz evlərində olan və görmək istədikləri tərbiyəyə uşağı o ramkaya salmaq istəyirlər. Əslində bu çox böyük bir yanlışlıqdır. Uşaqlara mən belə istəyirəm, belə ye, belə otur, belə yat, mədəniyyət yox, etik qaydaları yox, uşaqların hal-hazırki düşdükləri mühitə və onları götürən adamlara adaptasiya problemi doğru getməlidir. Xatırladaq ki, hər istəyən övladlığa uşaq götürə bilməz. Belə ki, məhkəmə tərəfindən fəaliyyət qabiliyyətsizliyi təsdiqlənən və ya məhdud fəaliyyət qabiliyyətli hesab edilən valideynlik hüququndan məhrum edilmiş və əvvəllər təqsirkar bilinərək bu hüququ ləğv edilən, səhhətinə görə valideynlik vəzifəsini həyata keçirə bilməyən şəxslərə övladlığa uşaq verilmir. İstər bioloji, istərsə də mənəvi valideyn olsun, fərq etməz. Hər halda övladlarınızın xoşbəxt və əsl şəxsiyyət kimi yetişməsi sizdən asılıdır. Yetər Kərimli, Tural Süleymanov, ATV Qərargah. Bəli, Cavid müəllim, süjetdə qeyd olunduğu kimi, hər istəyən övlad götürə bilmədiyi kimi, hər uşağı da övladlığa vermək yəqin ki, mümkün deyil. Çünki dövlətin himayəsində kimsə uşağını verib, ona sadəcə olaraq baxmaq imkanı yoxdur deyə dövlət himayəsində verib. Bu məqamlara istəyərdim toxunasınız. Bizim övladlığa vermək üçün, belə deyək, statistikamız necədir, nə qədər uşağımız var və müraciətlər bu say qarşılığında tənzimlənə bilirmi? Bəli, mən süjetə baxdım. Süjetlə bağlı bir neçə məqamı da qeyd edeyim. Övladlığa götürülmə prosesində, deməli, övladlığa götürmənin uşağın mənafeyinə uyğunluğu mərhələsində bizdə bir neçə mərhələ var. Bu mərhələlərdən biri müsahibələrin aparılmasıdır. Hansı ki, psixoloqumuz da qeyd edilir ki, doğrudan da psixoloji məqamlar hədsiz vacibdir. Ona görə də bizim, deməli, Sosial Xidmətlər Agentliyinin komandası tərəfindən övladlığa götürülməyə müraciət etmiş valideyn namizədləri və onlarla birgə yaşayan şəxs əksər evlərində, deməli, müsahibə edilirlər bizim mütəxəssislər tərəfindən və daha sonra maddi mənşə şəraitini yoxlayırıq. Və bu müddət ərzində, bu 10 gün ərzində baş verən qiymətləndirmədir. Bundan sonra artıq həmin şəxslər təlimlərə cəlb edilir. Bir ay müddətində həmin valideyn namizədlərin valideyn himayəsindən məhrum olmuş uşağın övladlığa götürülməsi ilə bağlı bilik və bacarıqlarının artırılması istiqamətində həmçinin narahatçılıqları və o cümlədən də motivasiyası, istəkləri ilə bağlı müzakirələr aparılır və bir ayın tamamında təlim mərhələsini uğurla bitmiş şəxslər artıq biz yeni dəyişikliklərdə belə bir məsələ qoyduq ki, təkcə valideyn namizədin istəkləri nəzərə alınmır. Uşağın da istəkləri ola bilər. O özü üçün necə bir ailə arzulur? Tək anamı istəyir, tək atamı istəyir və yaxud da hansı deməli dildə özü məsələn ola bilsin, fərqli dildə danışır, o dilə uyğun ola bilsin, ailədə yaşamağı arzuluyor və təbii ki, bütün proseslərdə sosial işçi uşağa müşahidə edilir. Çünki uşağın yaşı az olanda onun düzgün qərar vermək, düzgün seçim edilməsi prosesində onu müşahidə edən bir bizim əməkdaş var uşağın yanında və bundan sonra müəssisədə uşaqla 2 ay müddətində görüş başlayır. Bütün bunların məqsədi odur ki, uşaqla valideyn namizəd bir-birinə öyrəşsinlər və bu müddət 2 ay uşaqla hər ay 40 saat valideyn namizəd müəssisədə birgə vaxt keçirməlidir və bu 40 saatin 8 saatini bizim əməkdaşlar, sosial işçilər müşahidə edilir və hazırlanan hesabatlar uyğun olarsa, yəni onların arasında uyğunlaşma düzgün gedərsə, biz uşağı 3 ay müddətinə, sınaq müddətinə veririk ailənin deməli evinə. Və 3 ay müddətində ilk həftə 3 həftədə 3 dəfə olmaqla, növbəti həftələrdə 1 dəfə olmaqla ailəyə səfər edirik. Və bütün bu mərhələlərdən sonra biz uşağın övladlığa verilməsinə dair rəyimizi təqdim edirik məhkəməyə və məhkəmə qətnaməsi bitdikdən sonra uşaq 18 yaşına çatana qədər bizim nazirliyin komandası tərəfindən, uşaqlarla işləyən sosial işçilər tərəfindən ailəyə ilk ildə rübdə bir dəfə, növbəti illərdə ildə bir dəfə olmaqla səfər edilir və uşağın ailədə vəziyyəti monitoring edilir komanda tərəfindən. Sizin sualınıza gəlincə isə övladlığa götürmə üzrə müraciət edən və ailə qurmaq istəyən, daha doğrusu ailədə övlad sahibi olmaq istəyən şəxslərin sayı hal-hazırda 89 nəfərdir.
ümumilikdə övladlığa götürməklə bağlı bugünə qədər Nazirliyin Dost Agentliyinin mərkəzlərinə mindən çox müraciət olub. Təbii ki, bu ümumi müraciətlərdir. Məsləhət alıblar, məlumat alıblar bizim sosial agentlər tərəfindən. Amma alt sistemə, övladlığa götürmək üzrə alt sistemə müraciət edib rəsmi şəkildə valideyn namizəd olmaq istəyən şəxslərin sayı 89 olub və bu şəxslər daha çox bizə müraciət edənlərin tən yarısı 0-3 yaş arası uşaqların götürülməsini arzulayırlar. Sizin bayaq vurğuladığınız nədir? Bəli. Ona görə də baxın, bu günləri bizim müzakirə mövzumuz olan stimullaşdırmanın əhəmiyyəti bu günləri həddindən artıq, bu gün Azərbaycan reallığı üçün, valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün aktualdır. Və bir daha vurğulayırıq ki, əgər 3 yaşından yuxarı uşaq götürülsə, təkliflərdə qeyd olunur ki, onlara 168 manat. 160 manat məbləğində müavinət nəzərdə tutulur. Telefon zəngimiz olmalıdır və redaktorumuz bildirir, telefon zəngimiz var. Buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Mənim övladlığa götürməklə bağlı qonağınıza bir sualım olacaq. Övladlığa götürmədə yaş həddi və ya məhdudiyyət varmı? Belə ki, mənim 40 yaşım var və övladlığa uşaq götürmək istəyirəm və bununla bağlı narahat edirəm əslində. Yəni, mən artıq övladlığa götürə bilərəmmi, yoxsa o müəyyənləşdirilmiş yaş həddi var, yəni məhdudiyyət var. O yaş həddini soruşmaq istəyirdim. Təşəkkür edirik sizə. Buyurun, Cazım. Mən belə düz başa düşdümsə, yaş məhdudiyyəti nəzərdə tutulur, soruşulur. Bəli, qanunvericilikdə övladlığa uşaq götürmək üçün yaş məhdudiyyəti nəzərdə tutulmayıb. Ailə məcəlləsinin bir yerində biz qeyd eləmişik ki, 55 yaşədək olan şəxslərə, yaşı 55 yaşədək olan şəxslərə üstünlük veriləcək seçimlər prosesində. Amma belə yaş məhdudiyyəti yoxdur. Hər bir şəxs, sadəcə orada bir məqam var, 25 yaşı 25-dən yuxarı olmalıdır və övladlığa götürüləcək uşaqla valideyn namizədin yaş fərqi 18 az olmamalıdır. Yəni, bu şərtlərə cavab verən hər bir şəxs müraciət edib övladlığa uşaq götürülməsi üçün bizim alt sistemə müraciət edə bilər. Niyə bu fərq qoyulur və bunun izahı varmı? Təbii ki, bunun izahı var və biz ümumiyyətlə bu övladlığa götürülmə sahəsində yeni qaydaları hazırlayarkən beynəlxalq mütəxəssislərə, ümumiyyətlə beynəlxalq təcrübəyə müraciət eləmişik və ümumilikdə bu yaş fərqi bütün ölkələrin deməli övladlığa götürmə prosesində var. Burada önəmli olan məsələlərdən biri budur ki, uşaqla ananın və yaxud atanın yaş fərqi bir-birinə yaxın olmasın ki, gələcək ehtimal oluna biləcək deməli təhlükəli və yaxud da mənəvi dəyərlərin əleyhinə zid məqam ortalığa çıxmasın deyə. Aydındır. Təşəkkür edirik. Davam eləyəcək. Bir neçə ay əvvəllə müqayisədə COVID-19-a yoluxma sayının azalması insanlar arasında da müəyyən rahatlıq yaradıb. Bir çox insanlar tibbi maska taxmır ya da maskadan düzgün istifadə etmir. Təyinatına görə tibbi maska nəfəs yollarını qorumalıdır. Mütəxəssislər bu halların ikinci dalğaya səbəb ola biləcəyini bildirirlər. Ümumdünya Səhiyyə Təşkilatı pandemiyanın ilk günlərindən etibarən tibbi maskadan istifadəni başlıca tələb kimi irəli sürmüşdü. Maskanın əsas məqsədi COVID-19 virusunun burun və ağız yolu ilə ağciyərlərə daxil olmasının qarşısını almaq və qarşıdakı insanı yoluxdurma riskini minimuma endirməkdir. Ölkəmizdə aparılan ictimai maarifləndirmə sayəsində demək olar ki, hər kəs tibbi maskadan istifadə edirdi. Statistikaya baxsaq, bunun yoluxma sayına necə təsir etdiyini görmək olar. Lakin statistikadakı bu müsbət dəyişiklik insanlar arasında rahatlıq yaratmamalıdır. Belə ki, son günlər tibbi maskadan təyinatına uyğun olmayan şəkildə istifadə halları artıb. Bu fakt xüsusilə avtobus və metropolitindən istifadə edən sərnişinlər üçün olduqca təhlükəlidir. Mütəxəssislər də vurğuluyor ki, maskadan düzgün istifadə etməmək yoluxma sayının artması ilə nəticələnə bilər. Problem bundan ibarətdir ki, insanlar bir qədər arxayınlaşırlar. Pandemiya artıq sönür, yoluxma azalıb. Xüsusilə insanların bu maska taxması məsələsində insanların bir qismi kütləvi yerlərdə, kütləvi tədbirlərdə ara məsafəsini qorumaq bir yana maska taxırlar, maskadan istifadə edirlər. Güya maska taxırlar, amma maskanı saxlayırlar çənənin altında. Mən bir neçə dəfə demişəm, bir neçə insanlara da demişəm ki, bu virus çənədən yoluxmur. Payız fəslinə qədəm qoyduğumuzu nəzərə alsaq, koronavirusa qarşı ehtiyat tədbirlərini daha da gücləndirməliyik. Surxay Musayev deyir ki, payız ayları virusların aktivləşdiyi dövrdür. Qarşıdan da payız ayları gəlir, artıq payız başlayıbdır. Yəni, havaların soyuması, virusların fəallaşması müşahidə olunan bir dövr gəlir. Təbii ki, maska taxılmaması, təbii ki, ara məsafəsinin qorunmaması, gigiyenik qaydalara əməl olunmaması növbəti dalğanın gəlməsini sürətləndirə bilər.
Virusla mübarizədə ölkəmiz bir sıra mühüm adımlar atıb. Prezidentin 2020-ci il 19 mart tarixli fərmanı ilə koronavirusla mübarizəyə dəstək fondu yaradıldı. İndiyədək fonda 113,7 milyon manatdan çox vəsait yığılıb. Yığılan vəsait hesabına Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən təsdiq olunmuş vaksinlər alınacaq. İstənilən halda özümüzün, ailəmizin və yaxınlarımızın sağlamlığını qorumaq bizim əlimizdədir. Bəxtiyar Məcidli, Səbuhi Mustafayev, ATV Qərargah. Cavid müəllim, elə bu məqamda bir məsələni soruşmaq istəyirəm. Biraz əvvəl qeyd etdiniz ki, övladlığa uşaq götürmək istəyən ailələrlə təlimlər keçirilir və o ailələrdə oluruq. Belə deyək, bu pandemiya dönəmində bu məsələni necə həll etdiniz və bu məsələ sizin hər hansı işinizin axsamasına səbəb ola bildimi? Deməli, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bilirsiniz ki, son illər ərzində xidmətlərin elektronlaşmasına keçib və övladlığa götürülmə sahəsində də bu eyni addım atıldı. Valideyn himayəsindən məhrum olmuş və övladlığa götürülmək uşaqlarla bağlı alt sistem yaradıldı. Və bu günləri biz hətta mart ayında artıq ilk xüsusi karantin rejiminə bağlı deməli, qərarlar veriləndə, sosial izolyasiya tədbirlərinin görülməsi başlananda və evdə qal şüarları olanda biz alt sistem üzrə müraciətləri qəbul eləməyə başladıq. Niyə? Çünki biz vətəndaşların uçot məlumatlarının təqdim edilməsi üçün sənəd dalıca getmək əvvəlki qaydada daha deyil. Onlar e-sosialas saytına daxil olurlar, övladlığa götürülmə alt sisteminə girirlər və orada elektron kabinetlərini yaratmaqla övladlığa götürmə üzrə başvurularını eləyə bilirlər. Yəni, evdə oturub kompüter bilikləri olan hər bir şəxs çölə çıxmadan övladlığa götürmə üzrə müraciət eləyə bilirlər. Daha sonra, təbii ki, uçot məlumatlarını biz digər qurumların informasiya ehtiyatlarından inteqrasiya edirik, vətəndaş artıq sənəd dalıca heç yerə gedmir. Bundan sonra artıq nə başlayır? Müsahibələr və treyninglər, təlimlər. Və bu mərhələdə də biz virtual, yəni distant şəkildə qiymətləndirmələrin aparılmasına və distant deməli, şəkildə treyninglərə başladıq və həmən müddətdə o müraciət eləmiş ailələrlə iş, yəni ailələrin qurulması istiqamətində, uşaqların ailələrə verilməsi istiqamətində olan işimiz dayanmadı. Bundan əlavə bir məlumat da qeyd edeyim ki, pandemiya müddətində biz 1449 uşaq, övladlığa verilmiş uşağın distant formada monitoringini apardıq. Yəni, bilirsiniz ki, sosial izolyasiya tədbirləri idi, təhsil müəssisələrində deməli tətillər idi və uşaqların bütün gün evdə olmağı və bir tərəfdən də bizim fiziki səfərlərimizin məhdudlaşdırılması biz qərara gəldik ki, övladlığa götürülmüş uşaqların bu günə qədər övladlığa götürülmüş uşaqların distant formada, yəni WhatsApp, Skype üzərindən deməli monitorinqlərini təşkil edəyək. Bunun da çox gözəl effekti verdi və biz ən azından əmin olduq ki, bu pandemiya müddətində həm onları COVID-19 ilə bağlı deməli maarifləndirmə məni həyata keçirdik. Əmin olduq ki, uşaqlarımız sağlam və təhlükəsizlik vəziyyətdədir. Həm də o ailələrdə ki, müdaxiləyə ehtiyac, yardıma dəstəyə ehtiyac var idi, öz dəstəyimizi ailələrə göstərmiş olduq. Cavid müəllim, Instagramımıza yazan tamaşaçımız var. Lala Axundova yazır bizə, öz qohumumdan uşaq götürsəm, mənə müavinat ödəniləcəkmi? Müavinatlar müəssisələrdən, yəni valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün nəzərdə tutulub. Yəni, yaxın qohumdan övladlığa götürülmək üçün nəzərdə tutulmayıb. Ona görə də bu stimullaşdırma tədbirlərinin əsas məqsədi müəssisədə olan uşaqların, sağlamlıq imkanları məhdud uşaqların, valideyn himayəsindən məhrum olmuş 3 yaşından yuxarı uşaqların övladlığa götürülməsini təşviq eləməkdir. Nəinki, yəni yaxın qohumların övladlığa götürülməsi üzrə bilirsiniz ki, övladlığa götürmə bir neçə ərizə formaları üzərindən formalaşır. Məsələn, öcək ata-ana övladlığa götürməsi var, yaxın qohumların övladlığa götürməsi müraciəti var və yaxud valideynlər arası razılıq əsasında övladlığa götürmə var. Bu qanunun, bu təklifləri bu üç deməli, müraciət növünə şamil edilmir. Təşəkkür edirik. Cavid müəllim, davam edəcək. Dövlət İmtahan Mərkəzi Ali Təhsil Müəssisələrinə qəbul imtahanlarının nəticələrini açıqlayıb. Bilirsiniz ki, bu ilki abituriyentlərin sınağı biraz çətin oldu. Çünki ali məktəbə hazırlıq dönəmi pandemiya səbəbindən stabil və davamlı deyildi, maraqlıdır. Görəsən, bu il ötən illə müqayisədə nəticə necədir? Pandemiya tələbə qəbulu sayına mənfi təsir göstəribmi? Dövlət İmtahan Mərkəzinin mətbuat xidmətinin rəhbəri Xanlar Xanlarzadəni eşidək.
Dövlət İmtahan Mərkəzi tərəfindən Ali Təhsil Müəssisələrinə qəbul olmaq üçün keçirilən müsabiqənin nəticələri dünən axşam saatlarında elan olundu və nəticələrə əsasən 42.731 abituriyent tələbə adı qazanıbdı. Bunlardan 20.799 nəfər dövlət sifarişi əsasında, 21.932 nəfər isə ödənişli əsaslarla təhsil almaq hüququ əldə edibdi. Subbakalavrlardan da 5.785 nəfər imtihan vermədən birbaşa Ali Təhsil Müəssisəsinə qəbul olubdu. Ötən illə biz nəticələri müqayisə elədikdə görürük ki, bu illəri tələbə adı qazananların sayı bir qədər artıqdır. Əgər ötən il birinci mərhələdən sonra 42.062 nəfər Ali Təhsil Müəssisəsinə qəbul olmuşdursa, bu illəri Ali Təhsil Müəssisələrinə qəbul olanların sayı 42.731-dir, yəni bir qədər artıqdır. Subbakalavrların sayında da artım müşahidə olunur. Ötən illə müqayisədə 3.542 nəfər idi 2019-cu ildə, ancaq bu illəri 5.785 nəfərdir. Göründüyü kimi bu illəri tələbə adı qazananların sayı daha çoxdur. Baxmayaraq ki, imtihanlardan əvvəl belə bir söz-söhbət var idi ki, abituriyentlərin nəticələri aşağıdır, aşağı olacaqdır. Ancaq Dövlət İmtihan Mərkəzi tərəfindən müəyyən addımlar atılmışdır. İlk növbədə qəbul proqramının məzmunu bir qədər də sadələşdirilmişdir. Birisi ki, pandemiya dövründə tədris ənənəvi qaydada keçirilmədiyi üçün həmin mövzular proqramdan çıxarılmışdır və açıq tipli tapşırıqlar var ki, yazılı cavab vermək tələb olunur. Onların sayı yarı-bayarı azaldılmışdır. Bunların hamısı təbii nəticələrə təsir edibdi və bu illəri tələbə adı qazananların sayı ötənlə nisbətən daha çoxdur. Bu da sevindirici haldır. Tələbə adını qazananları uğurlu nəticələrinə görə təbrik edirik. Bir məqamı da qeyd edək. Ötən il 700 ballıq nəticə göstərən olmamışdı. Bu il isə 2 abituriyent bu nəticəni əldə edib. Dünən xəbər verdiyimiz kimi pandemiya səbəbindən təqribən 6 aydır dayandırılan Ümrə ziyarəti oktyabr ayının ilk həftəsindən bərpa olunacaqdır. Səudiyyə Ərəbistanı ziyarətin bərpa prosesinin mərhələli şəkildə həyata keçirməyi planlaşdırır. Azərbaycandan da bu ziyarətə qatılmaq istəyənlər var. Onların gedişi necə tənzimlənə bilər? Ümumiyyətlə pandemiya dövründə Ümrə ziyarətində olmaq mütləqdirmi? Bu barədə daha ətraflı ilahiyyatçı Hacı Şahindən öyrənməyə çalışacağıq. O hazırda bizimlə Skype bağlantısında olmalıdır. Hacı, xoş gördük. Salam, xoş gördük. Artıq məlumatı səsləndirdim, yəqin siz də eşitdiniz və dünəndən bəri Ümrə ziyarəti ilə bağlı Səudiyyə Ərəbistanının açıqlamaları var və Azərbaycandan da mütəmadi olaraq Ümrə ziyarətinə gedənlər var. Bu il bu məsələ necə tənzimlənəcək, bizdə olan xəbər və məlumat nədir? Siz də qeyd etdiyiniz kimi Ümrə ziyarəti artıq təxminən mart ayından dayandırılıb. Və ümrəyə ümumiyyətlə insanlar ümrə ziyarətində iştirak edə bilmir. Məlum olduğu kimi bu il həcc ziyarəti də ümumiyyətlə dayandırıldı və dünyada bu pandemiyanın yayılması ilə bağlı məhdudlaşdırıcı tədbirlər özünü dini ayinlərin icrasında da göstərdi. İstər Ramazan ayında, istər digər Məhərrəm ayında, Qurban bayramında bu ayinlər kütləvi şəkildə heç bir ölkədə demək olar ki, yəni əvvəlki qaydada heç bir ölkədə icra olunmadı. Fərqli məhdudlaşdırıcı tədbirlərlə bunlar həyata keçirildi və artıq məlumatlar yayılır ki, Səudi Ərəbistanında yaxın vaxtlarda ümrə ziyarətinə icazə veriləcək. Əvvəl Səudi Ərəbistanının vətəndaşları üçün, sonra isə digər ölkələrdən gələn insanlar da bu ümrə ziyarətində iştirak edə biləcəklər. Əlbəttə, Səudi Ərəbistanının bir tərəfli qaydada buna icazə verməsi təkcə yəni öz-özlüyündə kifayət eləmir. Digər ölkələrdə də mövcud şəraitə uyğun addımlar atılacaq. Azərbaycanda da bu proses bilirsiniz ki, operativ qərargah vasitəsilə tənzimlənir və Azərbaycanda xəstəliyə yoluxmanın dinamikası nəzərə alınır. Tədbirlər keçirilən zaman ümumiyyətlə, yəni karantin qaydalarından tələblərinə uyğun şəkildə bu və ya digər məsələyə baxılır. O zaman Azərbaycanda yoluxma dinamikası hansı səviyyədə olacaqsa, ona uyğun da addımlar atılacaq və dini qurumlar da Azərbaycanda bu məsələni operativ qərargahla tənzimləyir. Yəni, onlarla razılaşdırılmış şəkildə addımlar atılır. Məlum olduğu kimi, hələ Azərbaycanda məscidlər fəaliyyətə başlamayıb, məscidlərdə kütləvi ayinlər icra olunmur və ona görə də o barədə hələ
danışmaq tam dəqiq mümkün deyil. Bunu qeyd edeyim ki, ümrə ziyarəti ümumiyyətlə vacib bir ziyarət deyil, bəyənilən bir ziyarətdir. İslamda yeganə vacib ziyarət həcc ziyarətidir. Ümrə ziyarəti isə vacib bir ziyarət deyil. Ona görə də o zaman, yəni ziyarətə icazə verilən zaman Səudiyyə Ərəbistanı tərəfindən Azərbaycanda da bu məsələyə baxıla bilər və yalnız və yalnız şərait nəzərə alınaraq müvafiq qərar verilə bilər. Çünki ümrə ziyarətdə kütləvi bir ayındır. Müxtəlif ölkələrdən insanlar ora axışır və kütləvi şəkildə o ayınları icra edirlər. Ona görə də yoluxma riski olarsa, belə deyək, ona uyğun addımlar atılacaq. Əgər bu mümkün olmayacaqsa, Azərbaycanda hələ də məhdudlaşdırıcı tədbirlər davam edə biləcək. Amma ola bilər ki, o zaman üçün fərqli qərar qəbul olunsun. Hər bir halda biz öz mövcud şəraitimizə uyğun addımlar atacağıq və dindarlara da bir daha müraciət eləmək istəyirəm ki, ümrə ümumiyyətlə vacib bir ziyarət deyil və yoluxma riski olarsa, o zaman da bu ziyarətdə iştirak etmək vacib deyil. Hər halda hər şey o vəziyyətdən asılı olacaq və ona uyğun olaraq uyğun qərarlar veriləcək. Təşəkkür edirik, Hacı, minnətdarıq sizə. Çox sağ olun. Çox sağ olun, mən də təşəkkür edirəm sizə. Sağ olun. Cavid müəllim, vaxtımız yekunlaşmaq üzrədir. Qısa olaraq səsləndirmək istədiyiniz hər hansı fikir varsa buyurun. Mən təşəkkür edirəm bugün bu efiri bu mövzuya həsr elədiyiniz üçün. Övladlığa götürülmə sahəsi yeni dəyişikliklər olduğu üçün medianın bu sahəyə diqqət ayırmağı çox vacibdir. Biz də çalışırıq ki, mediaya işimizin deməli gedişatı barəsində, müraciətlərin sayı barəsində və ümumiyyətlə valideyn himayəsindən məhrum olmuş uşaqlarla bağlı yenilikləri bölüşək. Yəni nazirlik və onun nazirliyin tabeliyində olan Sosial Xidmətlər Agentliyi olaraq hər zaman məmnunuq ki, belə efirlərdə gələk, gördüyümüz işlər barəsində məlumat verək. Təşəkkür edirik. Uğurlar arzulayırıq. Çox sağ olun. Çox sağ olun. Bizdən bugünlük bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, özünüzü qoruyun.